Soyuq havada yarmarkada növbəyə durmaq sizi yorursa, ora ilə üzbəüz eyni dadların hamısını daha sərfəli verən bir yer var. Deməli, Chicken Portda 2 nəfərlik setə görün nələr daxildir. 2 dənə burger, xırçıltılı kumfir, 2 ədəd corn dog, nuggets, fries və 2 ədəd soyuq içki. Bütün bunları yarmarkadan alsaz, yəqin ki, təxminən 40 manata yaxın pul çıxar. Amma burada bu set 29.90-adır. Yelləncəkli oturacaqlarda oturub yellənə-yellənə yeyib pəncərədən çöldəki soyuq havanı izləmək açığı daha keyifli gəldi. Oyda, nə qəşəng idi. Kumfirlərini çox bəyəndim. İnşallah ki, hamıya belə verirlər. Həqiqətən əla idi. Burgerlər də keçən dəfəki ilə müqayisədə daha yaxşı hazırlanmışdı. Əladır. Bax bu dəfə yaxşı eləyiblər. Ümumiyyətlə, soyuqdan buza dönmüş əllərlə çöldə yeməyi sevməyənlər Soyuq Əllər adlı bu seti isti ortamda Chicken Portda yoxlaya bilər. Bu arada məkanda 2 nəfərlik mix waffle seti də var. 3 meyvəli waffle və 1 çaynik çay 12.90-adır. Bunu 2 nəfər zorla bitirər, əmin olun. Bu set yalnız həftə içi keçərlidir. Adama 6 manat 50 qəpik düşür. Targovadan keçəndə ürəyinizə düşsə yoxlaya bilərsiniz.